Ya Allah. Əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri qəsəbəsində çox gözəl bir yerdə, Biləcəri İstirahət Parkının yaxınlığında, istirahət mərkəzinin yaxınlığında 297 300 nömrəli məktəbə yaxın, avtovağzala yaxın bir ərazidə Yəhya Hüseynov küçəsində iki otaqlı tam təmirli evimiz satışa çıxarılıb, əziz dostlar. Gördüyünüz kimi bura hamam sanuzeldir. Təmirlidir. Çox gözəl bir yerdə yerləşir, əziz dostlar. Burada belə bir mətbəxi var. Evimizin divarlarını görürsünüz, 60 sm divarları var. Bu tikinti tikilib Almanların vaxtından da, əziz dostlar, yəni Nemesin tikintisidir. Gördüyünüz kimi burada belə bir otağı var. Yəni qonaq otağıdır. Çox gözəl və səliqəlidir. Yolu bax sizə mən təqdim edim. Bu zaborun arxası, əziz dostlar, yoldur. 83 67, səhv eləmirəmsə 117 nömrəli marşrutlar keçir, əziz dostlar. Keçək, yataq otağını da sizə təqdim edeyim. Evimiz, qeyd edim ki, kupçalıdır, əziz dostlar. Burada evimizin yataq otağıdır. Balkona da çıxış var, indi sizə təqdim edəcəm. Gördüyünüz kimi bura evimizin yataq otağıdır. Burada belə bir balkonu var paltar asmaq üçün, əziz dostlar. Çox gözəl bir yerdə yerləşir. Əziz dostlar, bu evimizin start qiyməti 95 min manatdır. İnşallah ki, real alıcı ev sahibi tərəfindən endirim olunacaq. Kimə maraqlı olsa bizimlə əlaqə saxlayıb, gəlib evə yaxından baxa bilər. Bütün qonaq otağında yan tərəfə də, arxa tərəfə, qabaq tərəfə də pəncərələr var. Gördüyünüz kimi bura 60 sm bütün hər bir tərəf. Kimə maraqlı olsa bizimlə əlaqə saxlayıb gəlib evə yaxından baxa bilər. Allah evi olmayanlara ev qismət eləsin inşallah.